Kürdəmir rayonu Ərəbqubağlı kənd sakinləri örüş sahələrinin əllərindən alınmasını, öz otlaq sahələrindən istifadə edə bilmədiklərini, örüş sahələrinə daxil olduqda isə təhqirlərə məruz qaldıqlarını bildirdilər. Mallarımızın örüş sahəsi üçün çox əziyyətlər çəkirik. Bizə nə qədər təhqirlər, burada 3 dənə binə var. 12-si çıxıb, biri qalıb. Bizi nə qədər təhqirlər edirlər, sözdə söylər, olmazın sözlərimizə deyirlər. Burada kənd fermer, adı fermer, yalancı fermer olmağına fermer təsərrüfatlarıdır. Onlar sarıyanına bax, hal-hazırda bugünkü bizim mal növbətində olan yoldaşları da bugünləri təhqir eləyiblər. Qoymurlar malı otarmağa. Bunların da arxasında kimlər var, kimlər var bilinmir. Rayon İcra Hakimiyyətinin hüquq üzrə şöbə müdürü var. Biz savadsız sıravı adamlarıq. Bizim bu yönləndirmək, təyinat üzrə hansı məhkəmlərə, hansı proseslərə müraciət eləmək, bunu bizə başa salan yoxdur. Biz açıq-aşkar aldadırlar, açıq-aşkar. Ötür-ötür, o buna ötürür, bu onu ötürür. Vaxt, zaman qazanırlar burada. Bir də yaxşıca pul. İl yarıma yaxın bu proses gedir. Çox şeylərə şahid olmuşuq biz burada ki, bu necə olur ki, bunun əsası olmayan bir sənəti məhkəmə prosesinə çıxardırlar. Apellyasiya verilirsə, apellyasiya məhkəməsi buna rəy bildirməlidir. Apellyasiya məhkəməsi məhkəməni təyin edir Şirvan şəhərində. Biz yığılıb gedirik ora. Dəvətli bələdiyyə tərəfindən. Gedirik ora. Orada deyirlər ki, bu sənət səhvdir. Bunu bizə niyə veriblər ki? Çox qəribə, absurd bir şeylərlə rastlaşırıq. Savadsızlıq, süründürməçilik. Belə bir şey ola bilməz axı bu. Bu firmanın yiyəsi Ferrari bir adamdır. Ferrari bir adamdır. Bu rayon rəhbəri gör bu Ferrari nə qədər müdafiə eləyir ki? Bunun şəhid ailəsi də, 50 də, veteranı da o şərait yoxdur gəlsin bu yerində, öz yerində heyvanlarını otara bilsin. Rayon rəhbəri gör bu Ferrari-yə, düşmənə, neyməsə nə tər şərait yaradır. Biz başçının yanında olmuşuq, nə bilim, bir neçə yerlərdə olmuşuq. Bizim konkret Kürdəmir rayonunun başçısı bizimlə maraqlanmır. Seyhun Cəfərov bizimlə maraqlanmır konkret olaraq. Biz bir ünvan deyirlər bizə, biz vətəndaşlar o ünvanı tanıya bilmirik, tapa bilmirik, xahiş edirik. Bizə yaxınlaşanda deyir ki, hara deyirsən de ünvanı. Yəni hara deyirsən de deyir. Biz o ünvanı bilə bilmirik. Xahiş edirik başçıdan, prezidentdən, nə bilim, nazirlərimizdən bu ünvanı bizə desinlər. Kənd sakinləri kəndlərində su problemlərinin işsizliyin olduğunu və icra nümayəndələri tərəfindən hey incidildiklərini də qeyd etdilər. Kənd sakinləri məsələ ilə bağlı Şirvan Apellyasiya Məhkəməsinə müraciət etsələr də, məhkəmə icraatının düzgün aparılmadığını və məhkəmənin də süründürməçiliklə məşğul olduğunu qeyd etdilər. 2 gün gəlirsə 12 gün gəlmir. Su yoxdur, su olmur. Qışda bəli olur, suumuz olur. Belə suumuz olmur. Son 1-2 ilə, 3 ilə bu Ərəqubula adda kənd qalmayacaq. Kənd qalacaq. Əhali qalmayacaq, vətəndaşlar qalmayacaq, qırılıb gedəcək. Vallahi qırılıb gedəcək. Bəli. Selona ölür. Selona indiki vəziyyətdə pis vəziyyətdir. Bizim problemimiz tək bununla bitmir. Bu kənd deyirəm bir nə bilim qurban olma Allah'a, Allah köməkliyi eləyir ki bizim yaşamağımız üçün. Bizim bizim yandı, pajar gəlməlidir. Nə bizim o yollarda üzr istəyirəm. Yəni adam çox şey danışmaq istəmir çünki buna efirdə baxılacaq. O yollarda vaxt olub ki hamilə qadın da uşaq dünyaya gətirir. Yəni gedib suvarmamız çox bərbad vəziyyətdə. Biz istəyirdik hələ bir oradan da çəkiliş eləyə göstərək. Çox pis vəziyyətdə. Bir dəqiqə kənd batır. Təsəvvür edin ki, bu sudakı o üzr istəyirəm. Yəni qurbağalar da qaçıb çıxıb gedib. Hamısı bərbad vəziyyət. Yəni buraya ilə maraqlanmırlar. Dediyim o ki, rüşvət bu belə bir oyun çıxardır ki. Hər şeyi sıfıra indirir. Qanunları atıb ayaq altına. Belədir. Bizim də bir dənə yeganə çıxış yolumuz prezidentimizi görmək istəyir. Sonda isə kanal oyunçu olaraq hər zaman qarşı tərəfin mövqeyini bildirməyə hazırıq.